Azərbaycanda yaşayan Türkiyə vətəndaşlarının səs verməsinin nəticələri də açıqlanıb. Ölkəmizdə yaşayan Türkiyəli seçicilər Cumhur İttifaqının namizədi hazırki dövlət başçısı Rəcəb Tayyib Ərdoğanı dəstəkləyib. Nəticələrə əsasən seçicilərin 49,42% Ərdoğana, 41,92% Millət İttifaqının namizədi müxalif Cumhuriyyət Xalq Partiyasının sədri Kemal Kılıçdaroğluya, 6,42% Ata İttifaqının namizədi Sinan Oğana səs verib. Məmləkət Partiyasının sədri prezidentiyə namizədini geri götürmüş Muharrem İncə isə 2,24% seçici səs verib.